Şikədəbəydə qanunsuz tikintinin qarşısı alınıb. Belə ki, Fövqəladə hallar Nazirliyinin Tikintidə təhlükəsizliyə nəzarət Dövlət agentliyinin mütəxəssisləri tərəfindən rayonun Novasarotovka kəndində vətəndaş Məmmədova və Rübabə Məlik qızı tərəfindən müvafiq icazə verici sənədlər olmadan tikinti işlərinin aparılması faktı aşkar edilib. Göstərilən məsələ ilə əlaqədar agentlik tərəfindən həyata keçirilən tədbirlər nəticəsində qanunsuz tikinti işləri dayandırılıb və obyekt nəzarətə götürülüb.